Ayır 14-də nefrində xəbər vaxtıdır. Studiyada Günel Mənsimova da axşamınız xeyir gününün əsas xəbərlərinə keçək. Yeni mandat uğrunda mübarizə aparan Moldova prezidenti Maia Sandu səsvermə hüququndan istifadə edib. Moldova mətbuatının məlumatına görə o vətəndaşlara müraciət edib. Əziz vətəndaşlar, referandumda fəal iştirak edin. Bu bazar günü ölkəmiz üçün iki mühüm qərar qəbul edirik. İki bületen götürün, referandum səsverməsi bizim gələcək onilliklər üçün taleyimizi müəyyən edəcək. Hörmətli diaspora üzvləri, səs verin ki, vətəndə olanlar rahat yaşasınlar. Mən ona görə səs verdim ki, moldovalılar öz müqəddəratını təyin etməlidir. Mən Moldovanın sülh və azadlıq şəraitində inkişaf etməsinə, layiq olduğu gələcəyi qurmasına səs verdim", - deyə dövlət başçısı bildirib. Belə Moldovada prezident seçkisə, həmçinin konstitusiya referendumu keçirilir və məlumdur ki, Moldova Avropa İttifaqının üzvü olmaq üçün mübarizə aparır. Bu baş verərsəm ölkənin gələcəyi hansı yöndə dəyişə bilər? Moldovanın iqtisadi həmçinin sosial durumu hansı vəziyyətdə olacaq? Ətraflı sujettə. Moldovada prezident seçkisi və Respublikanın Avropaya inteqrasiyası məsələsi üzrə konstitusiya referendumu keçirilir. Seçkini ATƏT-in missiyası və bir sıra digər beynəlxalq təşkilatlar izləyir. Yerli MK seçkini izləmək üçün 1500-ə yaxın moldovalı və beynəlxalq müşahidəçini akreditasiya edib. Qeyd edək ki, Avropa Parlamenti Moldova və bir sıra ölkələrin qrupa üzvlüyü ilə bağlı qətnaməni hələ 2014-cü ildə qəbul edib. Qətnamədə deyilir ki, Avropa İttifaqı haqqında müqavilənin 49-cu maddəsinə uyğun olaraq Gürcüstan, Moldova və Ukrayna eləcə də istənilən digər Avropa ölkəsi üzvlüyü üçün təşkilata müraciət edə bilər. Moldova 2022-ci ilin martında ittifaqa üzv olmaq üçün müraciət edib və həmin ilin iyununda Avropa İttifaqına namizəd ölkə statusu alıb. 2023-cü Dekabrında təşkilat liderləri Moldova və adı çəkilən digər ölkələrlə üzvlük danışıqlarını başlatmaq barədə razılığa gəliblər. Danışıqlar bu ilin iyununda başlayıb. Bəs Moldova seçkidə Avropaya üzvlük qazanarsa, bu ölkəyə hansı üstünlüklər gətirəcək? Avropa İttifaqı Moldovanın ən böyük ticarət tərəfdaşıdır və 2023-cü ilə qədər təşkilatın ümumi ticarətinin 53.7%-ni təşkil edib. Amma yenə də Moldova Avropanın ən kasıb ölkəsidir və hər bir adam ildə təhsilə 7000 avro qazanır. Bu isə Avropa İttifaqı ölkəsi olan Ruminiyada insanların qazandıqlarının yalnız 1/3-ü qədərdir. Moldovada Avropa İttifaqına üzv olarsa, bu ölkənin iqtisadi inkişafına da müsbət təsir edəcək. İxraca əsaslanan iqtisadiyyatı təmin etmək üçün isə Avropa İttifaqı bazarlarına tez və ucuz çıxış çox vacibdir. Bununla yanaşı Avropadakı ən pis yollar da elə Moldovanın özündədir. Üzvlük ölkənin öz infrastrukturunu yaxşılaşdırması üçün daha çox vəsait əldə edə bilməsi deməkdir. Siyasi şərhçilər isə Avropa İttifaqına üzvlüyün nəticələri ilə bağlı fərqli yanaşmalar irəli sürürlər. Avrupa Birliyi üzvü olduqdan sonra Moldova nə qazandırır? Bu, tartışma konusu. Bugün İngiltere'nin bu yapının içinden ayrılması zaten bunun en bariz örneğidir. Avrupa Birliği artık gerçekten edimlerini yerine getiremeyen, zengin olan ülkelerin fakir ülkelere bakmış olduğu bir yapıya dönüşmüş. Avrupa Birliği'nin şansım olarak söylüyorum. Artık bir değeri ve önemi kalmamıştır. Moldova halkı da aslında bunu net bir şekilde bilmektedir. Moldova'nın e, bu seçim e, adeta kaderi pozisyonundadır. Çünkü e, halkın özellikle gençlerin büyük bir çoğunluğu geleceklerinden endişe ettiklerinden dolayı başta Avrupa olmak üzere ülke dışına göç vermektedir. Eğer Avrupa Birliği'ne katılırlarsa ekonomik olarak e, kalkınacaklarını ve ülke içi sorunların ve istihdam sorunlarının ekonominin çare bulacağını ve bu konuda bir gelişim ve atılım olacağı beklentilerini yaşayan halk içerisinde yüzde %40 ise Avrupa Birliği'ne karşı ve Rusya'nın yanında yer almaları gerektiği konusunda ə e, görüz ortaya qoymaqdadırlar. Qeyd edək ki, Moldova 1991-ci ildə Sovet İttifaqından ayrılaraq müstəqillik qazanıb. Xarici media iddia edir ki, Rusiya, Ukrayna və Avropa İttifaqı üzvü olan Rumıniya arasında sıxışan Moldovanı hələ də öz təsir gücündə saxlamaq istəyir. Kişinyov rəsmiləri isə dəfələrlə Moskvaya qarşı hibrid müharibədə olub. Ölkənin Avropa İttifaqı üzvü olmasına mane yaradan qüvələrlə mübarizə aparıb. Rusiya isə bu ittihamları qəbul etmir.